Hər vaxtınız xeyir. Riyala baxırsınız. Riyal səssə Kəlbəcərdən baxır. Kəlbəcərin bu günkü görünüşü işğaldan azad olunmuş torpaqların digər torpaqların görünüşündən heç nə ilə fərqlənmir. Dağılmış evlər, viran qalmış evlər və biz burada həyatı yenidən qaytarmağa çalışırıq. Kəlbəcərə gəlməyə də məqsədimiz Bu, 1993-cü ildə törədilmiş Başlıbel faciəsinə işıq tutmaqdır. Başlıbel faciəsi zamanı Kəlbəcər işğal olanda 17 nəfər yerində güllələndi və bu hadisə 18 aprel tarixində baş verdi. Bu insanların güllərinin, insanların əlində düşmənə qarşı cəmi 2 ov tüfəngi var idi və bu ov tüfənginlər onlar nə qədər başla belə qoruya bilərdilərsə, o qədər qorudlar. Erməni quldurlar tərəfindən həmin gün 27 nəfər güllələndi. Qalan insanlar isə çıxış yolu kimi mağaralarda gizlənməyi üstün tuttdılar və mağaralara yollandılar. Mağaralarda düz 113 gün qaldılar. Təsəvvür eləyin, işıqsız, susuz, yarım az, yarım tox 113 gün insanlar düşməndən gizlənmək üçün mağaralarda, mülki əhali mağaralarda yaşadı və orada E, erməni vəhşilərindən gizlənməyə çalışdılar. Həmin vaxt e, başlıb-belən bir sakini, Böyük Vətən müharibəsi iştirakçısı Ol Musheyev Hüseyn Hüseynov vəhşi zəscinə qətldə yetirildi. Xüsusi amansızlıqla Ermənilər qadın, uşaq, qoca bilmədilər, hamısını güllə qabağına verdilər və başlıb-belilər son məqama qədər Ermənilərə qarşı müqavimət göstərdilər. Nəticədə fəciə qarşılmaz oldu, fəciə baş verdi. Bu müddətdə torpaqlarımız işğalda olduğu müddətdə biz Başlıbel haqqında çox az sənədli informasiyaya malik idi. Düzdür, statistika ortadadır, statistika var idi. Hadisənin şahidləri də var, amma biz Başlıbeldən bu hadisəni danışmalı idik ki, bunu da 44 günlük zəfərimizin nəticəsində bacara bilərik. Bu gün biz Kəlbəcərdəyi sabah Başlıbelə yollanacağıq və Başlı bel faciəsinin təfərrüatlarını mağarada gizlənən insanları və bunun hesabına daşkəsənə keçərək sağ qalmış insanların həyat hekayəsindən danışacağıq. Real izləməyə davam edirik.